Bu yaxınlarda Ərəb telekanallarından birində alimlərdən birinə sual verilir. Alim elə sualı götürür oxumağa, birinci cümləni oxuyur, başlayır ağlamağa. Və sualı verir aparıcıya ki, aparıcı oxusun. Sual verən Somalidəki müsəlman qardaş və bacılarımızdır. Ramazan ayında sual göndəriblər şeyxə. Şeyx, səhur bilirsiniz də nədir? Səhər yeməyi. Bir də iftar bilirsiniz də nədir? Səhur və iftar etmədən tutulan oruc qəbuldur mu? Səhura da, iftara da yeməkləri bir şey yoxdur. Ancaq bu adamlar buna baxmayaraq oruclarını tutsunlar. Allahdan istəyən budur ki, Allah subhanahu wa ta'ala dünyanın harasında müsəlman, mömin, qardaş bazılarımız varsa hamısının o azların qarnını doydursun. Amin. Kimlər ki, onların yeməyinə bais olurlar, yaşamağına bais olurlar, onların həyatını korlamağa çalışırlar. Onlar bilməlidirlər ki, onlar ancaq bu dünyada hökm verə bilər, hökmranlıq edə bilər, ancaq dünyanı korlaya bilər. İxtiyar verilib onlara. Ahirət isə Allahın əlindədir. Allah onların ahirətini elə korlayacaq ki, heç kəs ona kömək ola bilməyəcək.